12. 2024. il tarixində saat 11:40 radələrində Tovuz rayon sakini onu 1. ay 1996-cı il təvəllüdlü cinsi kişi Xocavənd rayon ərazisində hərbi təyinatlı partlayıcının partlaması nəticəsində xəsarət alması səbəbindən Füzuli rayon mərkəzi xəstəxanasına gətirilmişdir. Hospitalizasiya olundu. Xəstəyə sağ əlin barmaqlarının posttravmatik amputasiyası diaqnozu qoyulmuş və barmaqların ekzartikulyasiyası əməliyyatına icra olunmuşdur.